Bakıda şəhid polkovnikin cənazəsinin qarşılanması üçün yürüyüş olub. Bakı sakinləri şəhid polkovnik İlqar Mirzəyevin cənazəsini qarşılamaq üçün yürüyüş ediblər. Məlumata görə Xətai və Nizami rayonunda yüzlərlə insan bir neçə küçə boyunca yürüyüş edərək şəhidlər ölməz vətən bölünməz şüarını səsləndiriblər. Qeyd edək ki, iyulun 13-dən 14-dünə keçən gecə və səhər saatlarında Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sahəsində şiddətli döyüşlər davam edib. Düşmən hücumunun qarşısını alarkən Azərbaycan ordusunun hərbiçiləri qəhrəmancasına şəhid olub.